Rahil, ilk dəfədir sən Neftçinin əsas komandasının təlim məşq toplanışına qoşulmusan. Özü bu necə hiss edirsən və məşqlər necə gedir? Özümü çox yaxşı hiss edirəm. Kollektivdə məni qəbul edir, çox minnətdaram onlara. Özümü təzə kimi hiss edəməm, elə bir ki, neçə ildir əsas komandadayım. Məşqlər də çox yüksək səviyyədə gedir. Sağ olsunlar, mənə də şans verirlər, yoldaşı görsəndə oynayıram. Çalışam, özümü göstərim. İnşallah gələcəkdə istəyirəm əsas komandanın üzünə çevrilim. Mirkəmir, Antalya'da keçirilən toplanışı necə dəyərləndirirsən? Hər şey yaxşıdır, komanda canla başqa məşqlərini eləyir. Çempionata hazırlaşırıq, Topaz Premier Liqasına. Hamı məşq eləyir ki, bəs Neftçinin həmişəki kimi çempionluq uğrunda mübarizə aparsın. Yenə qaydanda əsas hədəfimiz həm kubokda, həm çempionat oyunlarında çempionluq olacaq.